Xalq artisti Rafiq Hüseynovun müalicəsi Bakı Sağlamlıq Mərkəzinin reanimasiya şöbəsində davam etdirilir. Biqaz xəbər verir ki, bunu reportu açıqlamasında onun həyat yoldaşı Gülü Hüseynova deyib. O qeyd edib ki, xalq artistinin səhhəti normaldır. Həkimlər bütün günün müayinələr aparır, müalicə edirlər. Gülü Hüseynova həyat yoldaşının müalicəsini diqqətdə saxladıqlarına görə bir daha ölkə rəhbərliyinə və birinci vitse prezident Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyevaya təşəkkürünü bildirib. Xatırladaq ki, səhhətində problemlər yaranan xalq artisti yanvarın 28-də xəstəxanaya yerləşdirilib. Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyevanın göstərişi ilə Rəmişin səhhəti nəzarətə götürülüb.